Mən deyirdim, heç vaxt getməz. Amma getdi. Amma Cəmal nə sizi bağışlayacaq, nə də ki məni. Axşamınız xeyir. Qədim mənimlə bacı görüşüm var. Sən utanmırsan elədiyindən sonra hələ mənim gözümə də görünürsən. Çünki orada Cəmal əmdən, Yağmur bibdən başqa heç kim bizi istəmirdi. Sənin üstünə qışqırırdılar. Burada qala. İndi sözümüzü geri götürüb, gedib onu evə çağıraq. Allah, hərdən elə eləyirsən ki, elə bir Cəmal yox, sən öldürmüşsən onu.